Real vəziyyət bundan ibarətdir ki, Azərbaycanda hər hansı bir QT olaraq fəaliyyət göstərmək üçün sən nə könüllü cəlb edə bilirsən, sən nə geniş maliyyə imkanları əldə edə bilirsən, sən nə iyanə toplaya bilirsən. Çünki vətəndaşlar iyanə evində başa düşür ki, o məlumatlar qeydiyyatdan keçirmək üçün addım atılacaq. Bunun nəticəsində insanlar təzyiqə məruz qala bilirlər və bu çox çəkindirici haldır. Qeydiyyatın özü də çox problematik bir prosedurlar tələb eləyir. Bütün bunların hamısı faktiki olaraq fəaliyyəti mümkünsüz eləyir. Bu günləri sizə Azərbaycanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün hüquqi əsaslar, yəni qanuni əsaslar, fəaliyyəti üçün mühit haqqında danışmaq istərdim. Amma bundan öncə gərək biz ümumiyyətlə qeyri-hökumət təşkilatı nə deməkdir, yəni o hansı əsaslarla formalaşır, məqsədi nədir, necə yaranır, bu haqda sizə ətraflı məlumat verim. Ondan sonra artıq biz hüquqi tərəflərinə və fəaliyyət istiqamətlərinə toxunaq. Yəni burada qeyri-hökumət təşkilatı deyərkən hökumətin səlahiyyət və vəzifələrini bölüşmür. Sadəcə olaraq hökumətdən kənar fəaliyyət göstərdiyinə görə qeyri-hökumət təşkilatı deyilir və yaxud da ki, hər hansı bir formada dövlətə bağlı deyil, müstəqildir. Çünki bunun müstəqilliyi, yəni yaradılması birləşmə azadlığına əsaslanır. Birləşmə azadlığı fundamental azadlıqlardandır. Azərbaycan Konstitusiyasının 58-ci maddəsinə görə hər bir vətəndaşın və bir neçə şəxsin hər hansı bir qurumda birləşmə və hansı bir quruma sərbəst şəkildə qoşulma hüquqları var və qoşularaq öz məqsəd və fəaliyyətlərini istədiyi istiqamətdə həyata keçirmək səlahiyyətinə və hüququna sahibdir. Birləşmə azadlığının beynəlxalq əsasları həm də Konstitusiyyadan əlavə olaraq Azərbaycanın qoşulduğu mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktla, yəni onun 22-ci maddəsi ilə, eyni zamanda Avropa Şurasının üzvü olarkən bizim qoşulduğumuz Avropa İnsan Hüquqları Konvensiyasının 11-ci maddəsi ilə tənzimlənir və bunun əsasında Azərbaycan dövləti bu beynəlxalq qurumlar qarşısında öhdəlik götürür ki, birləşmə azadlığının fundamental əsaslarını ölkə miqyasında tanısın. Qeyri-hökumət təşkilatı başqa adından həm də ictimai birliklər deyilir və ya ictimai birliklər və ya fondlar deyilir buna. Yəni siz bu adlarla qarşılananda məqsədi, yəni qarşılaşsanız eyni adla, yəni bu həm də qeyri-hökumət təşkilatı mənasını ifadə edir. Qeyri-hökumət təşkilatının məqsədi ictimai problemlərin həllinə yönəlik bu və digər ideyalarına çıxış etmək və bu ideyalar vasitəsilə vətəndaşların müxtəlif istiqamətdə, istər insan hüquqları istiqamətində, istər sosial-iqtisadi istiqamətlərdə problemlərin həllinə yönəlik fəaliyyət göstərən, könüllü əsaslara dayanan insanların fəaliyyətidir. Burada qeyri-hökumət təşkilatları və ictimai birliklər bu fəaliyyəti ilə hökumətə qarşı fəaliyyət göstərmirlər, əksinə hökumətin partnyoru olaraq fəaliyyət göstərə bilirlər. Yəni hökumət də qeyri-hökumət təşkilatlarına onun hökumətinə və ya onun siyasi hakimiyyətinə qarşı olan bir qurum və ya birləşmə kimi yox, problemin həllində bir vətəndaşların birliyi və bunun əsasında da onun bu problemin həllində partnyoru kimi görməlidir. Mövcud Azərbaycan çərçivəsində, yəni Azərbaycan reallıqlarında qeyri-hökumət təşkilatlarının fəaliyyətini dediyim çərçivədə, yəni həm konstitusiya, həm də beynəlxalq hüquq çərçivəsi ilə yanaşı, həm də qeyri-hökumət təşkilatları haqqında qanun, eyni zamanda onların maliyyə fəaliyyətlərini tənzimləyən, yəni maliyyə mənbələrini aydınlaşdıran və toplamağa istiqamətdə müəyyənləşdirən qrant haqqında qanunla fəaliyyət göstərirlər. Həmçinin də hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında qanun var və bir başqa qanunda deməli könüllülərin fəaliyyəti haqqında qanun ki var. Bu bilavasitə qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün əsaslar olan hüquqi əsasların qanunvericilikləridir. Başqa bir məsələ də var ki, qeyri-hökumət təşkilatlarının özlərinin üzləşdiyi və yaxud da ki, özlərinin hər hansı bir formada qanunsuz əməllərini sanksiyalaşdıran və ya buna bir belə deyək, cəza kimi tənzimləyən İnzibati Xərclər Məcəlləsi ki var. Bunlar qeyri-hökumət təşkilatları hüquqi şəxs olaraq, təşkilat olaraq hər hansı bir fəaliyyət göstərəndə törətdikləri pozuntuya uyğun onların üzləşdiyi cərimələri müəyyənləşdirir və yaxud da ki, üzvlərinin törətdiyi pozuntulara uyğun həmin qanun cəzalar tətbiq edir.
Bütün bunların fonunda Azərbaycanda qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün gəlin bir sualı aydınlaşdıraq. Hüquqi çərçivə, qanunvericilik kifayət qədər münbit şərait yaradırmı, yoxsa yox? Bu suala cavab vermək üçün ilk öncə təəssüflər olsun ki, 2013-14-cü ildə qeyri-hökumət təşkilatlarının fəaliyyətini tənzimləyən qanunlara yönəlik dəyişikliklərə xüsusi diqqət etmək lazımdır. Azərbaycan hökuməti 2013 və 14-cü illərdə QHT-lərin fəaliyyətini tənzimləyən qanuna 26 məhdudlaşdırıcı dəyişiklik gətirmişdir. Bu məhdudlaşdırıcı dəyişiklik təkcə qeyri-hökumət təşkilatlarının fəaliyyətini tənzimləyən qanuna yox, yəni onun haqqında qanuna yox, həmçinin də qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün əsas olan maliyyənin toplanması üçün, yəni qrant haqqında qanuna əlavə düzəlişlər edilmişdir və bu 18 məhdudlaşdırıcı əlavə düzəliş də qeyri-hökumət təşkilatlarının fəaliyyətini kifayət qədər çətinləşdirmişdir. Başqa bir düzəliş də həm də İnzibati Xətalar Məcəlləsinə olan düzəliş idi ki, bu çox sərt şəkildə düzəliş olmuşdur və QHT-ləri faktiki olaraq bir Damokl qılıncı kimi üzərində dayanan və çox sərt cəza göstərən, əgər o qanunların tələblərini pozarsa, təqdimatı həyata keçirilmişdir. Bu da 15.000 manata qədər fiziki və ya hüquqi şəxs qismində QHT-ləri cərimələyən bir əsaslar yaratmışlar. Həmçində bir düzəliş baş vermişdir ki, bu da könüllülərin fəaliyyətindən tənzimləyən qanunvericilikdir ki, bu könüllülərin fəaliyyətini tənzimləyən qanunvericilikdə də konkret QHT-lərin könüllüləri cəlb etməsi və onlarla müqavilə bağlaması və onların ödəmələrini, məcburi sosial sığorta ödəmələrini həyata keçirməsi minimum əmək haqqı miqdarında da bu da xeyli miqdarda QHT-lərin könüllü cəlbini faktiki olaraq reallaşdırmağa imkan verməmişdir. Bu qanunvericilik əsasları 2013-14-cü ildə yarandıqdan sonra Azərbaycanda QHT-lərin fəaliyyəti faktiki olaraq mümkünsüz bir hala gəlmişdir. Niyə mümkünsüz bir hala gəlmişdir? Onsuz da QHT-lərin bax bu hüquqi çərçivəsində problemlər nədən ibarət idi? Onların qeydiyyata alınması prosedurları. Qeydə alınma prosedurları çox çətin bir prosedur idi, onsuz da 2013-14-cü ilə qədər və bu dəyişikliklərdən sonra da daha da əlavə şəkildə məhdudlaşdırma artırılmışdır. Gəlin sadə bir misal çəkək. Bir qeyri-hökumət təşkilatı yaratmaq üçün təsisçilər bir neçə nəfər olmalıdır. Bu bir neçə nəfər, yəni birdən çox nəzərdə tutulur ictimai birlik üçün. Fondlar üçün isə bir nəfər yetərlidir. Fondlar üçün minimum nizamnamə kapitalı olmalıdır, amma ictimai birliklər üçün bu nizamnamə kapitalına gərək yoxdur. İctimai birliyin qeydiyyatı üçün, yəni təsisçilərin müvafiq sənədləri ilə Ədliyyə Nazirinə müraciət etdikdə, Ədliyyə Nazirliyi onun 30 gün müddətində baxır, eyni zamanda 30 gün müddətində əlavə artıra bilir, bu gəlir çıxır 60 gün müddətinə və bundan sonra Ədliyyə Naziri göstərilən sənədlərlə bağlı hər hansı bir dəqiqləşməyə ehtiyac görürsə, qeydiyyatdan imtina üçün əsas deyilsə, amma düzəlişə ehtiyac varsa, onu qeyri-hökumət təşkilatına göndərir, 20 gün vaxt verir. Bu 20 gün vaxtda düzəlişdən sonra yenidən düzəlişlər təqdim etdikdə 10 gün müddətində yenidən onun qeydiyyatı üçün baxır. Bu minimal götürsək 90 gün etdi artıq. Bir qeyri-hökumət təşkilatının qeydiyyatı üçün 90 gün vaxt tələb olundu. Hələ mən nəzərə almıram ki, bu məktubların geri qaytarılması, sənədlərin yenidən göndərilməsi, ara dövründəki o vaxt itkisi, poçta gedən vaxt müddəti hətta gəlir 4 aydan çox vaxt edir. Sadə nümunə göstərək, misal üçün bizimlə eyni məkanda yerləşən Gürcüstanda qeyri-hökumət təşkilatının qeydiyyatı üçün cəmi bir iş günü yetərlidir. Müvafiq sənədlərlə birlikdə Ədliyyə Nazirinə Gürcüstan QHT-ləri müraciət edir. Əgər onlar həmin gün müraciətin qeydə alınmasını istəyirlərsə, 200 lari miqdarında rüsum ödəyirlər. Yox, bir iş gününə baxılmasını istəyirlərsə, 100 lari miqdarında ödəyərək qeydiyyata nail ola bilirlər. Ukraynada da belə, Azərbaycanla eyni belə deyək, məkanda yerləşən, şərq tərəfdaşlığı ölkəsi olaraq eyni siyasi, belə deyək, geopolitik oxşarlıqları olan ölkədə postsovet məkanı olaraq da qeydiyyata alınması üçün maksimum 7 gün tələb olunur. Yəni bu onu göstərir ki, Azərbaycanda hətta mövcud olan qanunvericiliyin tələbləri ilə biz addımlar atmış olsaq, bizə ən azı 90 gün, yəni ortalama 120 gün vaxt tələb olunur. Hələ bu halda nəzərə almasaq ki, Ədliyyə Naziri hansı bir qeydiyyatı almadan imtina üçün başqa bəhanə edici səbəblər gətirməsin. Yəni mövcud qanun onun əslində xeyli miqdarda imkan verir ki,
qeydiyyatdan imtina üçün geniş əsaslar və səlahiyyətlər gətirmək imkanı verir. Başqa bir məsələ QT-lərin fəaliyyətinin maliyyələşməsi məsələsidir. QT-lərin fəaliyyətinin maliyyələşməsi qanunvericilikdə bir neçə parametr üzrədir. Yəni üzvlük haqlarından ola bilər, topladığı iyanələrdən ola bilər, dövlətin ayırdığı yardımdan ola bilər və yaxud da qrant əldə edilməsindən ola bilər. Mən daha çox qrant əldə edilməsinə fokuslanmaq istəyirəm, bir də iyanələr haqqında fəaliyyətə fokuslanmaq istəyirəm. Qrant deyərkən bəzən insanlar belə düşünür ki, bu qrant çox pis bir şeydir və bu qrantlar adı altında çox müxtəlif, belə deyək, hətta qara kimi təqdim olunan məqsədlər üçün istifadə edilə bilir. Qrant heç bir əvəzi gözlənilmədən hər hansı bir ideyanın gerçəkləşməsinə ayrılan vəsait deməkdir. Yəni qrantın iyanədən fərqi odur ki, iyanə də hər hansı bir belə deyək, əvəzi gözlənilmədən ödəniş deməkdir, amma iyanənin konkret məqsədi olmur. Qrantın isə konkret məqsədi olur. Yəni hər hansı bir ideyanı dəstəkləyir. Təşkilatın özünü dəstəkləmir. İdeya dəstəkləmək üçün ayrılan vəsaitdir, amma heç bir halda gəlir məqsədi üçün olmamalıdır və heç bir halda əvəzi yeri istənilən bir vəsait deyil. Yəni qrant əldə etməsi üçün təkcə qeyri-hökumət təşkilatları çaba sərf etmirlər. Yəni hökumətlər də qrant əldə edir və dəfələrlə olub ki, təkcə daxildə yox, xarici mənbələrdən də qrant əldə edilməsi ilə bağlı hökumət Azərbaycan QT-lərindən dəfələrlə çox qrant əldə edib və bu gün də o əldə etməni davam etdirir. Yəni pis bir şeydirsə, hökumət də bunu əldə etməməlidir. Deməli burada pis bir belə deyək də əsaslar yoxdur və bu suallar sadəcə olaraq bəzən də insanları manipulyasiya etmək məqsədinə və ya hansısa bir şəxslərə, qruplara təzyiq məqsədinə istifadə edirlər. Qrant əldə etməklə bağlı Azərbaycanda vəziyyət nədən ibarətdir? 2013-14-cü il dəyişikliklərindən sonra bu çox çətin bir duruma gəlib çıxmışdır. Çünki dediyim kimi qrant fəaliyyəti haqqında qanunun tələbinə görə 18 məhdudlaşdırıcı dəyişiklik faktiki olaraq Azərbaycanda QT-lərin fəaliyyətini mümkünsüz etmişdir. Çünki niyə? İlk öncə qrant verən beynəlxalq təşkilatlar və ya donorlar və ya Azərbaycanda fəaliyyət göstərən səfirliklərin qrant vermə fəaliyyəti dayanmışdır. Çünki o dəyişikliklərdən sonra bir neçə parametrlər var. Bu QT-lərin qrant əldə etməsini mümkünsüz etmişdir. Eyni zamanda donorların özlərini burada fəaliyyət göstərməsini mümkünsüz etmişdir. Bunlar nədən ibarətdir? Yəni donor olmaq üçün sən ilk öncə Azərbaycan hökuməti ilə saziş bağlamalısan. Eyni zamanda donor funksiyasında çıxış etmək üçün sən rezident olaraq tanınmalısan ölkədə, sənin qeydiyyatın olmalıdır. Fərqi yoxdur, ölkədə fəaliyyət göstərən donordur və ya beynəlxalq miqyasda fəaliyyət göstərib ölkədə nümayəndəlik kimi fəaliyyət göstərir. Bütün bunların hamısı üçün rezident olmalısan ilk növbədə. Bu rezident olduqdan sonra hər hansı bir resipiyentlə, yəni donor əldə edən qurumla və şəxslə müqavilə bağlamalısan. Bu müqavilədən sonra deməli qrant əldə edən şəxs müraciət etməlidir Ədliyyə Nazirliyinə. Bu müraciətin müddəti gəlir çıxır 15 gün müddətində Ədliyyə Nazirliyi baxır və əlavə 15 gün müddətində Ədliyyə Nazirliyi bunu artıra bilir. Və burada mən hələ çox sahib vaxtınızı almaq istəmirəm ki, çox saylı prosedurlar var ki, sənədlər toplusu var ki, o bürokratik əngəllər yaradır. Bunu nəzərə almasaq, bu prosedurları tutaq ki, QT-lər, insanlar aşaraq səy göstərib müraciət edirsə, Ədliyyə Nazirliyi göndərir həmin qrant haqqında müqaviləni Maliyyə Nazirliyinə. Maliyyə Nazirliyi bu qrant müqaviləsinin 7 gün müddətində maliyyə iqtisadi əsaslandırmasını araşdırmalıdır. Əgər Maliyyə Naziri hesab etsə ki, bu sahəyə dair Azərbaycan hökuməti hesab etmir ki, hər hansı bir maliyyə ayrılmalıdır və həmin halda Azərbaycan hökuməti çox rahatca bundan imtina edə bilər və Maliyyə Naziri imtina qərarını Ədliyyə Nazirinə göndərir. Ədliyyə Naziri artıq heç bir halda qrant qeydiyyatını həyata keçirə bilmir. Bu maliyyə iqtisadi əsaslandırma özü çox subyektiv bir məsələdir. Çünki hökumət özü müəyyənləşdirir ki, mən bu sahədə qranta ehtiyac duyuram, yoxsa yox. Amma bu ideya hökumətin ideyası olmur. Bu ideya ictimai birliklərin və ya şəxslərin ideyası olur və o problemləri onlar müəyyənləşdirirlər ictimai olaraq və onlar öz ideyalarını gerçəkləşdirirlər. Belə halda hökumətin müdaxiləsi faktiki olaraq hökumətin bu qrantı tənzimləməsinə əsas yaradır. Başqa bir baxımdan 7 gün müddəti də həmçinin Maliyyə Naziri uzada bilir, əlavə 7 gün müddətində, faktiki 14 gün müddət eləyir. Bu 14 gün müddətindən sonra, bu əsaslandırmadan sonra Maliyyə Nazirinin qərarı müsbət olarsa, o donora qrant vermə hüququnu tanımış olur.
Yəni burada təkcə qrant əldə etməni yox, həm də donora hüquq verməni, qrant vermək hüququnu Maliyyə Nazirliyi tanımış olur. Və bu sənəd geridən qayıdır Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyi 15 gün müddəti yetmirsə, əlavə yenə 15 gün müddətində baxa bilir. Baxdıqdan sonra sənədlərin düzgünlüyünə, məsələlərin əsaslandırılmasını aydınlaşdıraraq Ədliyyə Naziri qrantın qeydiyyata alıb almaması haqqında qərar verə bilir. Bax, burada ikili mərhələli qrantın qeydiyyata alma mərhələsi var. Bir, Maliyyə Nazirliyi dediyim kimi istəsə məqbul hesab eləsə qəbul edir, məqbul hesab etməsə qaytarır və bununla da donorun qrant vermə hüququ tanınmır. Ədliyyə Nazirliyi isə gəldikdə ikinci mərhələdə həmin təşkilata bu qrantın verilib-verilməməsi haqqında Ədliyyə Nazirliyi müəyyənləşdirir. Və bu prosedurlar da o qədər qeyri-müəyyən və o qədər Ədliyyə Nazirliyi üçün geniş imkanlar yaradır ki, və istənilən halda Ədliyyə Nazirliyi siyasi məqsədlərdən dolayı və ya QHT-nin fəaliyyət alanından, yəni sahəsindən dolayı və ya qrantın mövzusu əsasında istənilən formada siyasi müdaxilə edərək bu fəaliyyətdən imtina üçün əsaslar əldə edir. Ümumiyyətlə, beynəlxalq praktikada Azərbaycanın üzv olduğu Avropa Şurası Konvensiyasının tələblərinə görə, həmçinin Azərbaycanın yurisdiksiyası da onun əhatə dairəsinə aid olduğu halda Avropa Məhkəməsinin qərarlarında çox aydın görünür ki, ümumiyyətlə konvensiyanın tələblərindən çox aydın görünür ki, bəli, istənilən qanunvericiliyə dövlət məhdudiyyət gətirə bilər. Yəni hüquqların məhdudlaşdıran hüquqlar, mütləq olmayan hüquqlara məhdudiyyət gətirə bilər. Amma bunun üçün bu məhdudiyyət qanun əsası olmalıdır, legitim məqsəd daşımalıdır, demokratik cəmiyyətdə zərurət olmalıdır. Yəni hökumət bir qanunu tərtib edərkən, ümumiyyətlə bir qaydaları tərtib edərkən, mütləq qaydada onun sərhədləri aydın görünməlidir ki, sən imtinanı, qeydiyyatdan imtinanı, bir QHT-nin qeydiyyatının imtinanı hansı əsaslarla göstərməlisən? Bu çox konkret olmalıdır və aydın bilinməlidir. Yəni bu prosesdə iştirak edən tərəf də, insan da, vətəndaş da, qrup da bunu çox aydın qabaqcadan görməlidir və bilməlidir ki, bu hansı münasibətlərə girir və bu münasibətlərdə hansı prosedurlar əməl etməsə, niyə imtina alacaq? Bu bəri başdan bilməlidir. Yəni ona görə bu qərarlarda, bu hüquqda ümumiyyətlə çox vacib tələbdir ki, öncə görülə bilənlik əsası olmalıdır. Bax, bu Azərbaycan qanunvericiliyində istər QHT-lərin qeydiyyatından bağlı, istər qrant verməklə bağlı, qrant əldə etməklə bağlı çox qeyri-müəyyən və geniş səlahiyyətlər verən bir bizdə normalar fəaliyyət göstərir. Burada vacib bir məqam da iyanələrlə bağlıdır. Azərbaycan qanunvericiliyində iyanələrlə bağlı fəaliyyət də çox məhdudlaşdırılıb. Birinci məhdudiyyət ondan ibarətdir ki, 200 manatdan artıq iyanə mütləq qaydada köçürməklə olmalıdır, bu nağd ola bilməz. İkinci də hər bir iyanənin kim tərəfindən verilməsi, nə qədər verilməsi ilə bağlı məlumatları qeyri-hökumət təşkilatları Ədliyyə Nazirinə müraciət etməlidir, həmçinin Maliyyə Nazirinə müraciət etməlidir və qeydiyyatdan keçirməlidir və bildiriş almalıdır. Yəni qeydiyyatdan keçirmədən, bildiriş almadan iyanəni heç bir halda istifadə edə bilməz. Yəni bunun özü artıq iyanə könüllü məqsəd üçündür və istənilən bir addım üçün vətəndaş və ya hansısa bir hüquqi şəxs iyanə ödəyə bilər. Və ictimai təşkilat da bu vətəndaşın razılığını və ya hüquqi şəxsin razılığını alaraq bu fəaliyyəti göstərməlidir. Burada şəffaflığı təmin etmək üçün məlumatlandırma funksiyası olaraq aidiyyatı qurumlara məlumat göndərə bilər. Dünyanın praktikası da bundan ibarətdir. Əvvəlki praktikada Azərbaycanda bundan ibarətdir. İndi isə iyanə fəaliyyətini də konkret olaraq, belə deyək, icazəli sistemə keçirilibdir. Məlumatlandırmaq icazəli sistem əsasında fəaliyyət göstərir. Və bunun özü də QHT-lərin fəaliyyətini faktiki olaraq mümkünsüz edib və bugünkü durumda Azərbaycanda ki, yəni əgər bu sadaladığım məsələlərdən mən deməli qeydiyyatdan danışdım, maliyyələşmədən danışdım və bütün bunların çərçivəsində həm də hüquqi çərçivə olaraq sanksiyalaşma məsələsi ki var. QHT-lər əgər bu qaydaları pozarsa, sanksiyalarla üzləşə bilir. Bu sanksiyalar xəbərdarlıq, töhmət, cərimə olunması, QHT-lərin fəaliyyətinin dayandırılması və ya QHT-lərin fəaliyyətini ləğvinə gətirib çıxarma ilə məhdudlaşa bilir. Burada əlavə olaraq qanunvericilikdə edilən dəyişikliklərdə Ədliyyə Nazirliyinə çox böyük geniş imkanlar verir ki, QHT-lərin fəaliyyətini də yoxlaya bilsinlər və bütün bu çətinliklər QHT-lərin fəaliyyətlərini faktiki olaraq mümkünsüz edib və belə bir durumda QHT-lərin fəaliyyəti mövcud ölkə içərisində faktiki olaraq hüquqi əsasları mümkün olmayıb.
Yeganə olaraq fəaliyyət göstərmək imkanları, yəni nə Azərbaycanda faktiki donor fəaliyyəti göstərən tərəf yoxdur. Səfirliklər müəyyən az miqdarda maliyyələr ayırırlar. Mən donor deyərkən xarici mənbədən olan donorlardan gedir. Bəli, dövlət donor qismində çıxış edərsə, onun qeydiyyata alınmasına gərək yoxdur. Amma dövlət resursları da bəlli bir miqyasda və bəlli bir siyasi çərçivə üçün ayrıldığına görə ictimai birliklər burada sərbəst fəaliyyət göstərə bilmədiklərinə görə bu istiqamətlərə getməkdən yayınırlar. Belə bir vəziyyətdə yeganə hüquqi, leqal maliyyə əldə etmə imkanı yalnız fiziki şəxs olaraq xidmət müqaviləsinin bağlanması mümkündür. Bu da QT-lər üçün yəni qrant fəaliyyəti deyil. Çünki artıq xidmət müqaviləsindən fəaliyyət konkret vergi münasibətlərini tənzimləyir və burada sən sahibkar olaraq çıxış edirsən. QT-lər olaraq da yenə əgər xidmət müqaviləsi bağlasa, o da yenə qeydiyyat prosedurundan keçməlidir, qrant kimi. Ona görə Azərbaycanda fəaliyyət göstərən ictimai şəxslər üçün yeganə hüquqi yol yalnız fiziki şəxs olaraq xidmət müqaviləsi çərçivəsində fəaliyyət göstərmək mümkündür. Bax, bütün bu problemlərin sonucunda real vəziyyət bundan ibarətdir ki, Azərbaycanda hər hansı bir QT olaraq fəaliyyət göstərmək üçün sən nə könüllü cəlb edə bilirsən, sən nə geniş maliyyə imkanları əldə edə bilirsən, sən nə iyanə toplaya bilirsən. Çünki vətəndaşlar iyanə evində başa düşür ki, o məlumatlar qeydiyyatdan keçirmək üçün addım atılacaq və bunun nəticəsində insanlar təzyiqə məruz qala bilirlər və bu çox çəkindirici haldır. Qeydiyyatın özü də çox problematik bir prosedurlar tələb eləyir. Bütün bunların hamısı faktiki olaraq fəaliyyəti mümkünsüz eləyir. Yalnız fiziki şəxs olaraq fəaliyyət göstərməyi, yəni xidmət müqaviləsi göstərməyi mümkün edir. Bu da o şəxslər üçün mümkündür ki, belə bir durumda yəni siyasi riskləri gözə alaraq fəaliyyət göstərməyi özləri üçün əsas götürürlər. Yəni, biz də hal-hazırki mövcud durumda qeydiyyatçız fəaliyyət göstəririk. Çünki QT olaraq bizi qeydiyyata almayıblar. Azərbaycanda bütün prosedurlar keçmişik. 2016-cı ildə Avropa məhkəməsindən kommunikasiya bitib və qeydiyyata almaq üçün məhkəmənin qərarını gözləyirik. Eyni zamanda qrant fəaliyyəti üçün də hər hansı bir formada nə fiziki şəxs olaraq, nə hüquqi şəxs olaraq müraciət etməyə imkanımız yoxdur. Başqa bir tərəfdən müstəqil donor yoxdur. Yalnız fiziki şəxs olaraq müraciət edirik müəyyən az saylı resurslara. Fiziki şəxs olaraq da resurs əldə etsək də, leqal olaraq fəaliyyət göstərsək də, gördüyümüz işlər, məsələn, təlimlər görürük, müəyyən insanları maarifləndirmə işləri həyata keçiririk. Amma bu çox məhdud sayda maliyyəni həyata keçirilir. Amma bu hüquqi olsa da, bank vasitəsilə həyata keçirilsə də, vergi ödənişi vasitəsilə həyata keçirilsə də, amma istənilən halda bizim üçün hər zaman fəaliyyətimiz üzərində risk var. Bu risk də siyasi risklə bağlıdır. Çünki 2014-cü ildə açılmış QT-lər üçün cinayət işi hələ də bağlanmayıb. Mən çox o detallara girmədim. İctimaiyyət bəllidir ki, nə qədər QT-lər cinayət təqibinə məruz qaldı 2013-14-cü illərdə. Bu gün də hələ də mövcuddur. Yəni, bu fəaliyyətimiz üçün də istənilən zaman siyasi qərar olarsa, siyasi müdaxilə məqsədi olarsa, belə bir risk var. Amma insanlarımız bu riski gözəl olaraq fəaliyyət göstərmək istəyirlərsə, artıq onlar üçün müəyyən, belə deyək də, demokrasidə çarə tükənməz deyə belə bir deyim var. Müxtəlif variantlarda fəaliyyət göstərmə imkanları əldə etmək mümkündür. Yetər ki, burada iradə olsun, Azərbaycan gerçəkliklərini yaxşı biləsən və bu gerçəklərə uyğun yaxşı davrana biləsən. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.